Hər vaxt isə Real Sociedad Fransa'dan xəbər verir. Paytaxt Parisdə yay olimpi oyunları start götürüb. Ötən gün yarışın açılış mərasimi təşkil olundu. Bugündən isə idmançılar medallar uğrunda mübarizə aparır. Bugün Azərbaycan Milli Komandasının üzvləri ilə bir neçə idman növründə ilk mübarizələr start veriblər. Avarsökənimiz Ziyana Dimçenko ilk mərhələni uğurla başa vurub. Bundan başqa badmintonçumuz Fatimə Zəhrə də yarışa uğurla başlayıb və o da birinci mərhələni qələbə ilə başa vurub və mübarizəni davam etdirib. Amma digər idmançılarımız bir qədər uğursuz çıxış ediblər. Atıcımız Ruslan Dünya final mərhələsinə və süre qazana bilmədi və cüdoçularımız da qadınlardan Leyla Yeva, kişilərdə isə Balaca Yağayev İlkin mərhələlərdə yarışla vidalaşdılar və Paris 2024-ü vidalsız başa vurdular. Amma bu hələ son deyil. Avqustun 11-inə qədər yarışlar davam edəcək və ümumilikdə 48 idmançımız medallar uğrunda mübarizə aparır. Biz ümid edirik, əminik ki, idmançılarımız olimpiadanı medallarla, hətta qızıl medalla başa vuracaqlar və bu xəbəri də biz sizə Real TV vasitəsilə çatdıracaq. Odur ki, Realı izləməkdə davam edin.